Buyu da məsələdir ki, Rusiya sülh hərbi qərar veriləndə Qarabağ-a gəlib məskunlaşanda indi qanuni, qeyri-qanuni da mə bu tərəflərə gəldim. Amma mən onda da dedim ki, bunlar gələcəy özlərindən ancaq problemlər gətirəcəklər. Yəni burada sülhdən başqa bütün ölkələrlə məşğul olacaqlar. Bu baxımdan indi mən bunların mandatının nəyədən bağlı olduğu, nə ordan ümumiyyətlə tövlüklərlə səlahiyyətləri və görəcəyi işlər nə ilə bağlı olduğunu mən görmədiyim üçün, bilmədiyim üçün dəqiq konkret bir şey deyə bilmərəm. Amma mənim təklifimə bir vətəndaş kimi təklif edirəm ki, bəli, üstü ilə o sərhəddən keçəndə hər hansı da gediş-gəlişləri olurdu. Onları təminat gəlir, sülh məramlılara, həmin o Həkəriçayın üzərindən körpüdən. Ümumiyyətlə onları da yoxlanılmalı idi. Onlar nəzarətə götürülməli idi. Onlar həmin o rəngli aparatlarından keçməlidilər rüsti cihazlardan və bilinməlidir ki, bunlar nə gedən bu silah daşıyırlar, silah daşımağın məqsədi nədir? Yəni bu gedən siz silah daşıyırsınız Azərbaycanı, Qarabağa. Hı. Məqsədiniz nədir siz? Burada döyüşmü gedir? Və yoxdur ki, sizi bura döyüşməyəmi çağırıblar, yoxsa Bəli. ki, burada qarşı duran tərəfləri qarşı durmanın qarşısını məqsəd çıxarıblar. Bu baxımından mən o mandatı görmədiyim üçün, oxumadığım üçün, bizdə açıq olmadığı üçün biz konkret heç nə deyə bilmərik. Amma biz təklif edirik ki, həqiqətən də Ermənərlə birlikdə həmin o rus süləm məramların maşınları, yükləri yoxlanılmalıdır evet. və bilinməlidir bunların kvotası nədir? Qarabağə bunlar nə gedən silah daşıya bilərlər və yoxsa ki, nə gedən ərzaq daşıya bilərlər. Kontingentin sayını biz bilirik, təxminən 1500-ə yaxın artıq kontingent qalır. Hı -hı. Qalıbsa orada bunların gündəlik yeməyini vururuq, vururuq, hesablayırıq, aya vurarıq və yoxsa ki, 15 gündən bir, 15 gündən ki olsun. Bunu biz mənen edə bilərik ki, bu gedən gidanı bunlar hara daşıyırlar? Da ki, bu vaxtdakı bu silah sursatı niyə daşıyırlar ki, əgər o silah sursat istifadə olunubdu, istinsimar olmayıbdı Qarabağda. Nə mənası var bunun? Baxam, mən, mən düşünürəm ki, burada təbii ki, indi ə, təkcə indi burada dövlətin yəni o səlahiyyəti deyil, yəni yükü deyil, burada mediada daha çox fəal olmalıdır, QHT rəhbərləri fəal olmalıdır. Bununla bağlı yenidən yəni, lazım gələrsə tədbirlər görülməlidir ki, o sülh məramları deyilən şəxslərin tövlüklə yükü, kvotası ümumiyyətlə yoxdur olmalıdır, bilinməlidir ki, aylıq bunların tələbatı nədir və ona uyğun həmin o yüklər orda e, keçid məntəqəsindən buraxılmalıdırlar. Qarabağın tərkibində. Ona görə də, yəni e, həmin o Turşuq Xəlifə yolunu deyirsiz ki, de, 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 orada əməliyyat keçirirdik də, bilirdik. Dəfələrlə or xəbərdarlıq elədik. Gördük ki, rus sülməramları ipə safa yatmırlar. Əksinə daha da artırdılar onların dəstəyini. Ona görə də biz əməliyyat keçirdiq, çox səssiz bir əməliyyat keçirdiq və o yüksəlliklər bütünlüyünə nəzarətimizdə də o yox, bizim hər halda nəzarətimizdədir. İndi Rusiya şəhir yenidən tamam elibsə bunu. Yəni istər şəkildəli bunlara tələb qoyulmalıdır ki, bu tələbləri bunlar yerinə yetirsin. Yəni bunlarla çox da xoşluqla danışmaq lazım deyil. Bu gün Ermənistanın evet. mərkəzində Yerivanda, İrəvanda burada Rusiyanın bayrağını yandırırlar. Rusiya bütövlüklə alçadıcı ifadələr istədirlər. Evet. Rusiyadan sürsün ki, 102-ci 102-ci bazadan çıxalmasın tələbini qoyurlar. Anti-Rusiya abu havası yarandı. Rusiya yenə də yapışıbdır Ermənistanla. Ha, ha bizdə Azərbaycanda nə edəndə bu etskaları qoruyuruq, saxlayırıq deyilir ki, Rusiya indi qonşu dövlətdir, belə olmaz, belə alınmayacaq bir Qəmr də qalmır indi lazımdısam ona görə də bu baxımdan deyirəm ki sərt sərt tədrib işlər orada tədrib olunmalıdır bunlara qarşı. Çox da bunları öz başına buraxmaq olmaz bu Təbii. Rusiya sülh mərhələlərini.